Bunlar erkəklərdir də bax. Erkəklərlə quzular, dişləri ayrı salıram. Setka ilə yerlərini ayırmışam, o izdə onlar qalır, bu izdə bunlar. Bunlar erkəklərdir. Yəni köklüyünə kökdülər, yəni ötüb qırxılıdırlar, ola bilər sənə biraz balaca görsənərlər, amma köklüklərinə kök var. Hər tərəfli çəkirəm ki, sonra qarışıqdır, hər formada, hər sortda quzu var. Bir sort deyil. İndi çöldə dişləri də çəkəcəm, ataram sənə, baxarsan. Belə, böyrili xırdalı, yəni cürbəcür çəkilərdə var. Üst-üstə gəlsin, razılaşarıq. Yəni, mən bir dənə qiymət deyə bilmirəm buna. Sən bir dənə bax, bir dənə qiymət denən. Əgər sənin dediyin mənə uyğun gəlsə, deyərəm, gəl və yola boşuna dəymə. Gəldiyə görə yığ apar. Mən də alverçi döyürəm, yəni ki, çörək üçün bağlayıram. 5 ay, 6 ay gözləyirəm ki, buradan 5-10 köpük çörək qazana bilim. Özün bilirsən ki, balaca quzuları yığmaq çox çətindir. Yəni, bunun satdığım qiymətə bu dəqiqə yığmaq olmur. Satacağım qiymətə balaca yığmaq olmur. Balacalar çox baha gəlir. Bax, bu formadadır. Qoşdular da, bunlar qoça gedirlər, türkün sözü. Beləncə elinə baxma, yəni tük yoxdur deyəm, biraz balaca görsənə bilərlər, amma hamısı köklüyü var konkret. Bax, bax, bax. Görürsən, bax. Görürsən. Mən sənə hər tərəfli çəkirəm ki, sonra gəlsin də boşuna yola dəyməyəsən. Heç olmasa işimiz alınmaz. Mən də elə çətin adam deyirəm, inşallah alınar işimiz. İçkə çörək üçün hamımız əlləşirik. Oldu, sağ ol. İndi o biriləri də çəkib atacam sənə, onlar çölə buraxıram. Axşam salacam yerlərinə. Onlara da 2 dəfə arpa verirəm. Yəni arpalarımda bax görsən yemim, döyülmüş yem verirəm yonca. Arpam döyülmüş yem verirəm, yonca yemidir, bax, fikir ver. Yəni, uje yarı eləyiblər bu boyda yerə. 400 dənə pres döydürmüşdüm bura, uje 200-ün yeyiblər haradasa. Bax yeminə, bax forma. Quyruqlu, başlı, ətli, yəni ki, ay bunun hansısa kəsəsən əti zəif ola. Ola bilər bir ikisi biraz, yəni geyndən asılıdır da, kökəlməyindən də asılıdır da, quzudan quzuya da fərq olur. Yəni dərmanıdır, iynəsidir, onun hamısını eləmişəm. Vaxtı-vaxtında yaxşı artan artıb, zəif artan zəif artıb. Orta razılaşacaq yəqin ki. Şey olsa, fikrin olsa problem deyil. Sağ ol. Gedim o biriləri çəkim, ataram.